ATV'de yayınlanacak olan seriallardır. Ve bu seriallardan biri de məhz Məhkumlar serialıdır. Hansı ki bütün şəhərin hər küçələrində görmək olar onun reklamını. Qonaqlarımız var. Qonaqlarımız var. Birazdan biz onlarla tanış olacağıq. Amma bu serial haqqında çox maraqlı sujetimiz var. Bu vaxtı izləyək daha sonra. Bu məhkumların həbsxana ilə heç bir əlaqəsi yoxdur. Onlar daxili dünyalarına məhkumdular. Acı taleyə, zülmə, qisasa. Azad Azərbaycan televiziyasının sifarişi ilə Oscar Production'da çəkilişlərini başlanılan yeni bir serialdan söz olur. 36 seriyadan ibarət ekran işini yaradıcıları milli seriala yeni bir nəfəs verəcəklərini inanırlar. Türkiyədən gətirilən texnika görüntü keyfiyyətinə əminlik yaradır. Məhkumlar serialının ssenari müəllifi Vüsal Nuru, rejissoru isə Yaşar Əhmədovdur. Baş rollarda tanınanlarla bərabər yeni simalar da yer alır. Serialın ümumi mövzusu erkən nikahlar, qadın zorakılığı, valideynlərin övlad üzərindəki təzyiqi və yaxın qohumlu mövzularla bağlıdır. Yəni bilirsiniz ki, bu bizim cəmiyyətin problemidir. Hadisələr iki ailə arasında baş verən münaqişənin ətrafında cərəyan edir. Serialın əsas xətti kriminal, dram və sevgi üzərində qurulur. Tamaşaçıları maarifləndirmək və qadın problemlərini qabartmaq əsas missiyalarıdır. Filmin yükü baş rol ifaçısı əməkdar artist Frəngiz Babayevanın öhdəsinə düşür. Güclü xarakterə malik ana obrazını canlandıran aktrisanın bu ilk serial təcrübəsidir. Rolü isə düşməyim, tamam təsafi bir şey olub. Mənim aktrisaya məmz avdurmuyor teatrımızda. Əlimdə açarlar düşdüm, çıxdan başqa şey götürüb gəlmək üçün. Bir də gördüm, bir deyəm ki, xanım, onlar sizin işçiləridirlər, Frəngiz xanım da bilim mənəm. Əminliklə söyləyə bilərik ki, yeni mövsümdən etibarən tamaşaçıların darıxmağa imkanı olmayacaq. Yaradıcı heyətin serial həvəskarlarına sürprizi də var. Onların saytı yaradılıb. Məhkumlar rəsmi saytı olan ilk serialdır. Daha ətraflı məlumat almaq üçün məhkumlar.az saytına baş çəkə bilərsiniz. Belə, sabahınız xeyr olsun. Rejissorumuz Yaşar bəy və baş rolun ifaçısı İlkin bəy. Sabahınız xeyr olsun, hoş gəlmişsiniz. Necəsiz sər-sər, əhval ruhəniz qıdırdı? Yaxşı, filmin musiqiləri əlimizdə də artıq. O musiqilərdən güz alaraq qonağımız olmuşuq. Bak yaxşı, hoş gəlmişsiniz. İlklərdən danışırıq. Siz də ilklərə imza attıq deyirsiniz. Nədir bax ilklərsiniz? Öncəliklə sizi təbrik etmək istəyirəm. İlkləriniz münasibəti ilə və yeni dəyişim münasibəti ilə doğrudan da çox fərqli və böyük dəyişimdir. Biz də istədik ki, bu ilklərinizə biraz bizim də payımız olsun, biraz da biz qatlaq, bəlkə də bu oldu. İlklərimiz nədir? İlklərimiz odur ki, bilirsiniz ki, serial bazarı Azərbaycanda daha yeni inkişafa başlayıb, yəni serial şeyləri. Bundan öncə bizdə olmayıb deyək, indi biz nələr eləmişik ilklər olaraq? İlklər olaraq onu eləmişik ki, Azərbaycanda ilk dəfədir ki, bir serialın özünə aid saytı var. O saytda aktorlar barədə, serial barədə. Hansı saytı? www.mahkumlar.az saytıdır. Aha, Məhkumlar az. Bəli, tamaşaçılar və inşallah serialın müntəzəm daimi yenilənirmi saytı? Bəli, bəli, müntəzəm yenilənir. serialın daimi izləyiciləri mütəmadi olaraq oradan serial barədə ətraflı qəhrəmanlar haqqında baş verən, ümumiyyətlə, setdə baş verən hadisələr, hər şey haqqında www.mahkumlar.az saytından. Qəhrəmandan çox düşmüşkən, qəhrəmanımız kimdir, nəçidir, hardandır? Qəhrəmanımız Adil obrazının ifaçısı İlkin İbayevdir. İlkin İbayev maraqlı ilklərdən biri də oldu bəlkə də. Ki, İlkin İbayev biz Avstriyadan dəvət etmişik, Viyana şəhərindən. Avstriyadan? Bəli, Viyana şəhərindən dəvət etmişik. Azərbaycanlıdır, yəni Azərbaycan vətəndaşıdır, amma orada yaşayır. Bizim tanışdığımızda sırf təsadüflə. Yəni incisinətlə, mədəniyyətlə, aktorunla əlaqəsi olan adamdır. Yəni tam deməzdik ki, tam peşəkar aktordur, amma incisinət sevgisi olan və bu işin içində olan adamdır orada Azərbaycan diasporasından və oradakı teatrlarla, Viyana'da, Avstriya teatrlarla. Bilirik ki, sujet xəttiniz çox zəngindir və çox şahəlidir. Sizə yenidən dönəcəm, mən İlkin müəllimə, siz də xoş gəlmişsiniz. Çox sağ olun, sizi nə çəkdi bu serialda ki, ta Avstriyalardan durub gəlib oynamağa razılıq verdiniz bu əsas qəhrəman rolunu? İnanın ki, mən uzun illərdə qürbətdə yaşayırdım Avstriyada, yəni Azərbaycanla o qədər əlaqəm yox idi. Və elə oldu ki, vətən həsrəti hər zaman insanın qəlbində olur. Mən Azərbaycana yenə dönmək istədim ki, valideynlərimi baş çəkim, vətəni vətəndə olum. Və elə oldu ki, Yaşar müəllimlə mənim
təsadüfi görüşüm nəticəsində bu film haqqında mənə təşrif olundu və mən də bu təşrifə səmimi etirafımı bildirdim. Məni də bu filmdə oyunçu kimi görməkdə mənim aktorluğa olan həvəsim var, istəyim var. Məsələn, sırf bir məktəb keçməmisiniz, hansı bir... Mən Avstriyada Viyana Kultur Dərnəyində iştirakım olub, məsələn, teatrda orada, kütlə qarşısında mənim teatr çərçivəsində olub belə, amma çox gözəl oldu, yəni bu filmdə də mənim təşrif olmağım çox gözəl oldu. Biz İlkin bəy dəvət elədik, orada dediyim kimi, biz araşdırmışdıq orada, Avstriyada oranın teatrlarına əlaqələri var idi, oranın Azərbaycan diasporasının. Və amma biz onunla yetinmədik. Dəvət elədikdən sonra burada da peşəkarlardan təhsil aldı. Bir ay müddətində oradan təhsil aldı. İncəsənə Universitetinin müəllimimiz Zülfiyyə xanımla, Məhməd Safa müəllimlə, peşəkar aktorumuz. Onlara da təşəkkür edək, istifadə edib. Təhsil aldı. Ondan sonra biz başladıq. Yəni, birbaşa gəldi və şey, düzdür. Yenə deyirik, təcrübəsi az da olsa var idi, o peşəkar səviyyədə olmasa belə. Siz qorxmadınız ki, təcrübəsiz bir insan, yəni ümumiyyətlə aktyorluqdan uzaq olan bir insanı bax belə bir ciddi bir işə başır ola bilər. Biz risk hər zaman vacibdir. Bir yenilik eləmək üçün, ilk eləmək üçün risk eləmək üçün. İlk işdi? Xeyr, bizim ilk işimiz deyil artıq bizim. İlkin dediği çok şahane sujet xətti var bu filmin ve sözsüz ki son sözü atır ve tamaşaçısı deyəcək. Ama siz iddialısınız. Məsələn, bəli çox iddialı. Məsələn, ağladacaq deyirsiniz, güldürəcək deyirsiniz, düşündürəcək deyirsiniz. Çox iddialı ve en azı 50 aliyə ibret dersi olarıqsa bu bizdə alınacaq dediniz. Bax, nəyi nəzərdə tutursunuz? Hansı özünü daha qabarıq verəcəksiniz ki, bu dərəcədə iddialı? Bilirsiniz nəzərdir? Mən serialı ümumiyyətlə yayımlanan hər bir şeyi sadəcə xüsusilə serialı, sadəcə yayım xəttinə və ya serial xəttinə görürüm. Hər bir şeydə bir mesaj olmalıdır, yəni şuura altı olsa belə bir mesaj olmalıdır. Bizim də serialda o var, bizim serialın mövzusu fərqlidir, biz ona görə güvənirik, biz mövzumuza çox güvənirik. Təbii ki, Lara xanım dediyi kimi son söz ATV tamaşasısının, yəni onlar qiymət verəcəklər, biz nə qədər övünsək də, mövzumuza güvənsək də, son söz onlar deyəcəklər. Ondan sonra bir... Yəni, mövzumuz dəyişilməz olaraq qalacaq, yoxsa nəsə bir olaraq... O da ola bilər, o da çünki, yenə deyirəm, reyting sistemi ilə ola bilər eləyək. Çünki serial sistemi, artıq keçmiş müasir serial sistemində. Mövzumuz niyə güvənirik İlkin bəy? Ona görə güvənirik ki, mövzumuz özümüzdür, özümüzün problemidir. Yəni, özümüzün özümüzə yaratdığımız problemdir. Yəni, gündəlik problemlər? Gündəlik yox, elə deyil, gündəlik nə bilim, bizdə nə bilim və s. sosial nə bilim getdim, avtobusa gecikdim və s. Xeyr, bunlar deyil. Daha böyük problemlərdir, erkən nicahlar. Erkən nicahlar, mən elə düşünürəm ki, bizim cəmiyyət üçün həqiqətən çox böyük problemdir. Dövlət buna qarşı mübarizə aparır, amma cəmiyyətin özü buna qarşı mübarizə aparmır və buna şərait yaradır. Yəni, serialın əsas mövzusu bu olacaq? Erkən nicahlar, qadın zorakılığı, valideynlərin övlad üzərindəki təzyiqi, təbii ki, içərisində digər qisas, intiqam və s. də var və yaxın qohumluq evlilikləri. Bunlar hamısının içərisində bir mesaj var. Biz insanımıza, biz tamaşasımıza erkən nicahların fəsadlarını göstərmək istəyirik. Yəni, bir sözlə Azərbaycan tamaşaçısı Məhkumlar serialına baxıb, nəsə götürəcək oradan, bəli, bəli. Qavrayacaq, yaxşı şeylər götürəcək. İnşallah, söhbət, yaxşı şeylərdən gəlir. Yoxsa, misal üçün, Qurtlar Vadisinin Türkiyədə çox məşhur bir serial, orada dəfələrlə olub ki, misal üçün, Türkiyədə və yaxud digər dövlətlərdə hansısa bir adi bir vətəndaş özünü hansısa bir mafioz aktyora bənzədir, atışmalar olub, güllələnmələr olub, ölüm hadisələri olub. Və axıra da deyil də ki, mən özümü oradakı fəzə oxşatmaq istəyirəm. Bizim qəhrəmanımızı özlərini oxşada bilərlər, çünki niyə görə bizim qəhrəmanımız silahlı mübarizə aparacaq. O ağlı ilə mübarizə aparacaq. Qəhrəmanımız veririz və İlkin bəyi təqdim edəndə filmin əsas qəhrəmanlarından biri dediniz. Bəli. Yəni, çoxdur sizdə baş rol. Bəli, bizdə baş rol deməzdim. Bizdə artıq o baş rol... Yəni, əsas qəhrəmanlarımız çoxdur və... Bizim ümumi əsas 14 əsas qəhrəmanlarımız var. Əsas rollar, aha. Əsas rollarda o 14 nəfərin hərəsinin özünün ayrı xətti var. Öz həyatı var. Əməkdar artist Frəngiz xanım babayı var. Aydın Əliyev var. Sərvər Şahbəyli. Sonra...
ismini unuttuklarımdan özür istedim. Olabilir çağırmayacağım. Mesela biz ne sesiz? Çünkü 14 aktörümüz var. Çekilişler Bakırı'na yoksa? Çekilişler esasen Saray Qasabası'nda devam edilir. Demek ki Bakı ve Sumqayıt'ta da devam edilir. Yani müəyyən yerlerde çekilişlerimiz var. Bakı'da da var, Sumqayıt'ta da var. Esasen Saray Qasabası'nı seçmişik. Ve elə istəyirik ki, elə təqdim de eləyir ki, bu hadiseler həqiqətən de yani ki, bu insanlar orada yaşayırlar. Filmdə misal üçün hansı bir adətən olur da bu action səhnələr olur ki, tamaşaçının diqqətini cəlb edir. Maşının partlamaları, aşmaları, davalar, trüklar, təhlükəli trüklar nəsə bir nəzərdə tutulur. Bilirsiniz, actionımız var, təbii ki var, amma biz maşın partlatmıyoruz. Niyə? Ona görə partlatmıyoruz. İmkan yox. Yox, imkan yoxdur deyil. Bizim tamaşası daha yaxşı maşın partladanlara baxır. Biz ne kadar çok yakışı maşını partlada bilmiriksə, partlatmayaq da, gedək başka şey, yaxşı eləyə biləcəyimiz bir şey demiş o. Biz de onu seçmişik, yaxşı eləyə biləcəyimiz. Yaxşı eləyə biləcəyimiz. Ha, kriminal yoxdur mu bizim filmdə? Var, yəni bir miqdar atmışıq, çünkü çünkü adından da bəllidir, artıq məhkumlar. Birisi nəzərdir, yəni insanları bir xarakterdir. Yəni birisi kriminala baxır, birisi sevgiyə baxır, birisi yəni bütün insanları əhatə edə bilək deyə müəyyən qədər o xəttimiz də var. Aha. Təbii ki. Amma üstünlüyü təbii ki bizdə, yəni deyirəm, silahsız mübarizə və cəmiyyətin daxilindəki olan problemlər. İnşallah biz düşünürük ki, tamaşaçı çox sevəcək. Seriallarımız maşallah günü-gündən artmaqdadır. Bayaq da daha birisinin anonsunu gördük, Qarğayın anonsunu gördük. İlkin Fürsətdən istifadə edərək deyim ki, ATV telekanalında oktyabr ayına hər gün bir serial nümayiş etdirəcək öz seriallarımızı. Bəli, yerli seriallarımız. Yerli seriallarımız. Bəs yerli seriallarımızın da bu qədər inkişaf etməsində, yəni artıq yeni mövsümdə 2012-ci ildə demək olar ki, hətta dövlət qayğı göstərdi, prezidentimiz fərmanı imzaladı və büdcədən maliyyə vəsaitlərini seriallarımıza. Qorxmursunuz ki, bu qədər rəqabət var və onlar arasında məhkumlar aradasa ya yaddan çıxa bilər, ya baxılmaya bilər. Bu bizi sevindirir və bir şey deyim ki, biz əgər bu gün ilkləri eləyə bilmişiksə, dövlətin seriala dəstəyi və ATV-nin bizə dəstəyi nəticəsində eləmişik. Məsələn, biz arxada da yayımlanırdı, artıq yayımlanmadı deyəsən. Teaserlar seçmişik, yəni teaserlar tanıtım filmləri seçmişik və tanıtım filmləri, yenə deyirəm, Azərbaycanın bir ilkdir. O serialdan ayrıcadır. Biz serialın içindən seçilmiş səhnələrdən anonsu yığmadıq. Onu ikinci, üçüncü mərhələlərdə edirdik. Biz çox yerdə rast gəlirik sizin bu. Bəli, bəli. Bir də ilklərdən, özür istəyirəm, unutmuşdum. İlklərdən biri də oldu ki, Azərbaycanda ilk dəfə saytdan əlavə olaraq biz şəhərin bir neçə nöqtəsində, avtobus üzərlərində, metrolarda tanıtım tanıtım posterləri və dediyim kimi artıq ATV-nin efirində yayımlanır tanıtım filmlərimiz üç fərqli canlı, yəni ümumi filmin məğzini anlata bilən, yəni sadəcə filmdə olan səhnələrdən deyil. Aha, aydın. Yəni bu. Demə bəs belə deyək də, bu əsasən nəsə çəkiləndə, hansı bir serial mı, filmi çəkiləndə əsasən tamaşaçı qismində ilk olaraq təbii ki paytaxt tamaşaçısı nəzərə alınır. Daha sonra isə əyalət tamaşaçısı. Bəs sizin məhkumlara sizcə rayonlarda baxacaqlarmı, baxıb hansı reaksiyanı verəcəklərmi? İki bəy, mən yaxşı, bu filmin mövzusunu regiondan götürmüşəm. İl yarım ərzində bunun analizi gedib, mən bir işlə əlaqədar Azərbaycan bir regionunda bir il yarım yaşamağa məhkum olmuşdum. Belə deyək, və orada bu mövzunu topladım. İl yarım ərzində belə deyək, analiz elədiyi nələr var. Bu daha çox region tamaşaçısını. Çox təşəkkür edirik və siz bilirsiniz ki, peşəkarlarla işləyirsiniz. Biz əminik ki, sizin serialınız ən baxımlı kanalın, ən baxımlı seriallarından olacaq. Təşəkkürlər və uğurlar sizə. Çox sağ olun. Və əziz tamaşaçılarımız, ATV-də yeniliklər davam edir. Yeniliklər bütün tükənmək bilmir. Və daha yeniliklərdən biri isə Məhkumlar serialdır. Hansı ki yeni mövsümdən artıq ATV telekanalında olacaq, səbirsizliklə gözləyirik. Və sevindirici haldır ki, artıq bizim yerli seriallarımız inkişaf eləməyə başlayır. Yəni ilk addımlardır. Təbii ki nöqsanlar indi adətən bizim tamaşaçımız oturub onu ya Türk serialı ilə ya Rus serialı ilə müqayisə eləyir. Təbii ki o nöqsanlar olmalıdır. Çünki yeni-yeni başlayırıq yeni, biz. Hər zaman olur və inşallah bir 3 ildən, 4 ildən, 5 ildən sonra nəzər salarıq və o keyfiyyəti biz görəcəyik. Sağollaşırıq sizinlə. Sağ olun. Sağollaşırıq və sabah bu studiyadan Samirə ilə Günel salamlayacaq tamaşaçılarımızı. Səhər saat 7-də baxın.